Kapçı 13, Aydın Bayramov. 7, Məqsəd İsayev. 16, Fuad Bayramov. 14, Elçin Əlicanov. 11, Rüstəm Əhmədzadə. 29, Ceyhun Nuri. Məsləhətləşir və maçın start fitini səsləndirir oyuna. Şamaxı futbolçuları başladılar. Hər iki komandaya uğurlar arzu. Georgi Kantariya. Kantariya ondan ötürmə. Zərbə! Və qapçının seyvi ardınca. Ardınca nələr baş verir orada. Topu uzaqlaşdırır zirə müdafiəçiləri. Kantariya döndü. Cərmə meydançasına ötürməsini etdi. Və bax burada. Batan uzun ötürmə. Sağ tərəfə Salif Suma topu önünə atır. Suma çəkdi sol ayağına. Zərbə mövqeyində Ceyhun Nuriyev. Ceyhun Nuriyev! Ricardo Fernandes! Bir qədər əvvəlki epizod, hansı ki qoldan əvvəl Ceyhun Nuriyevlə qol vurmağa yaxın idi zirə, amma Ricardo Fernandes qola mal olmuşdu indi. Zirənin hücumunu izləyirik. İbrahim Konate ötürmə sol tərəfə. Leroy Mikels cərmə meydançasına daxil oldu. Mikels zərbə və gol! İzləyirik. Əks hücumu mərkəzdəki boşluqdan yaxşı yararlandı. İbrahim Konate sürət yığdı, irəlilədi, ötürməsini etdi və Leroy Mikels fikir verin. Sağ ayağına çəkib necə dəqiq. 28-30 metr məsafə olar yəqin ki buradan qapıya. Birbaşa zərbə olacaq böyük ehtimalla. Hakim işarəsini verdi. Leroy Mikels. Ondan zərbə və top qapının üstündən keçdi. Rüstəm Əhmədzadə döndü. İrəliyə də ötürməsini etdi və indi Fuad Bayramov sürət yığır. Bayramov ötürmə qapı qarşısında Fuaddan və nəticəsiz bir ötürmə olur bu. Qırmızının azadlığı uğrundan canından keçən qəhrəmanları anırlar indi. Əla ötürmə Fuad Bayramova. Fuad! Amma bu vəziyyəti necə dəyərləndirməmək olar? Qapı qarşısına və top qapıdan keçmir. İnanılmaz vəziyyət. Bu da bir qədər əvvəlki epizod. Bax burada topu qapıdan keçirməyə çalışdı Volkov. Bacarmadı, halbuki çox yaxşı vəziyyət idi onun üçün. Zərbə indirə bilmədi qapçı. O cəhətin qarşısını kəsib, orada daha bir imkan zirə komandasından. Qüvvətli zərbə top qapının üstündən keçir, amma daha bir imkanı, daha bir qol imkanını qaçırır zirə. Portuqaliyalı qol kiperi yenə əl oynadı, izləyirik təkrarı. Ötürmə cərmə meydançasına, başla zərbə və uzun ötürmə sağ tərəfə. Qismət keçdi rəqibini. Qismətdən ötürmə qapı qarşısına. David Volkov. Zirə komandası Qismət Aliyevin. Təbii ki bu qolda əməyi çox böyüdü. Çox böyüdü bu qolda əməyi. Qol qeydə alınmır. Qol qeydə alınmır. Oyundan kənar vəziyyət. Hesab dəyişmir. Bu da həmin epizod. Bəli, bəli, bəli. Qismət Aliyev ofsaytdaydı. Uzaqlaşdırılır. Daha bir zərbə və top. Qapçıda qalır. Gənc yaşlarında zirənin şərəfini qoydu. Bu da bir qədər əvvəlki epizod. Qüvvətli zərbədən sonra dirəyin də köməkliyi ilə Ricardo Fernandes komandasını xilas edir. Abbas mərkəzə ötürmə. Papunaşvili. Georgi Papunaşvili. Ondan qüvvətli zərbə. Fernandes yenə seyv edir. Daha bir ötürmə və yenə mükəmməl oynayır. Papunaşvili'nin bu zərbəsinə belə reaksiya verir Ricardo Fernandes. Komandasını Real qoldan xilas edir. Rauf. Belaydi Pusi. Out. Son dəqiqə də artıq başa çatır. Gözlər Kamal Umutluda və 97 dəqiqə başa çatır əziz tamaşaçılar.